Salam. 19. videoda Camus'u izah etmiştim. Edebildiğimiz ve edebilmediğimiz bir şeylerden bahsederken kendi istifade edebileceğimizi söylemiştim. Bugün ise ken ile eyni mananı ifade eden yeni bir kayda öğreteceğim. Be able to. Ken istifade etmek varken niye böyle bir struktura ihtiyacımız olsun ki diye soruşabilirsiniz. Sebebi budur. Ken sadece hal-hazırki zamana uygun edebilmek mesajını verir bize. Gelecek, geçmiş ve diğer bütün zamanlarda be able to istifade edirik. Be able to ifadesi başındaki be fiilinin am, is, are, was, were, be ve been şeklinde istifade edilmesinden dolayı bütün zamanlara uygunluk gösterebilir. Gelin biraz daha etraflı danışaq ve can ile be able to formasını farklı zamanlarda nezerden geçirdik. Evvelce indiki sade zamanla başlayaq ve be able to ile indiki sade zamanda cümlə quraq. Məsələn, çox asan bir cümlə ilə başlayaraq mən maşın sürə bilirəm deyək. Be able to-dan sonra fiili yalın halda istifadə edəcəyik. I be able to drive a car. Deyəsən, nəsə yanlış bir şey. Be able to ifadəsinin başındakı be fiilinin cümlənin zamanına və mübtədanın tək və cəm olması vəziyyətinə görə hərəkət etməliydik. Gəlin onda indicə səhvimizi düzəldək. I am able to drive a car. Görürsən, bu səbər harada səhv etdik. Qramatik olaraq cümləmizə bir yanlış görə bilmirəm. Mənası da mənə elə gəlir ki, düzdür. Eyni cümləni can ilə qurmağa çalışaq. Görək bir xəta edə biləcəyikmi? I can drive a car. Görünüşə görə bu cavabımız düzdür. Mənə də çox maraqlı gəldi. Dərsimizin əvvəlində be able to bütün zamanlarda istifadə oluna bilir demişdim. Ancaq indi sizə qarşı özümü biraz xəcalətli hiss etməyə başladım. Bu çox asan, indiki sadə zamanlı cümlədə belə be able to can-in yerini əvəz edə bilmədi. Bir dəqiqə, görürsən problemimiz cümlənin çox sadə olmasından dolayı mı belədir? O zaman günlük istifadə zamanı deyil də, ümumiyyətlə yazı dilində rast gələ biləcəyimiz maraqlı bir cümlə quraq. Onda görürsən necə olacaq? Bu sahədə yer tutan şirkətlər bütün bir il boyunca işçilərinin maliyyə ehtiyaclarını qarşılaya bilirlər. The companies which are located in this area are able to supply the financial needs of their employees during an entire year. Səhv yoxdur gördüyünüz kimi. Mən buradan belə bir nəticəyə gəlirəm. İndiki sadə zamanda bilmək mənasını verə bilmək üçün ümumiyyətlə can istifadə edirik. İndiki sadə zamanda be able to-dan istifadə edə bilirik. Ancaq bu biraz qulağa rəsmi səslənir və daha çox yazı dilinə məxsus olur. Bəs gələcək zamanda bu vəziyyət necə olur? Gələcək zamanda he is going to can və ya he will can tərzi cümlələr qura bilmirik. Gələcək zaman cümlə forması ilə bərabər mütləq be able to istifadə etməyimiz lazım gəlir. Gələcək zamanda fiillərin yalın halını istifadə etdiyimizdə be able to quruluş formasındakı be hissəsi eyni olaraq qalır. Nümunələr verək. I will be able to tell him something tonight. Ona bugün nəsə deyə biləcəm. She is going to be able to buy a car tomorrow. O, sabah bir maşın ala biləcək. They are going to be able to arrive here around 5 o'clock. Onlar təxmini saat 5 arası buraya çata biləcəklər. Əlbəttə ki, can sadəcə indiki sadə zamanda istifadə olunur deməklə, bu sözə o qədər də haqsızlıq etmək lazım deyil. Bəli, can sadəcə indiki sadə zamanlı cümlə strukturu ilə istifadə oluna bilir. Ancaq əlbəttə ki, gələcəyə dair mesaj da verə bilir bizə. Yuxarıdakı cümlələri can ilə qurmağa çalışaq. I can tell him something tonight. Ona bugün nəsə deyə bilərəm. She can buy a car tomorrow. O, sabah bir maşın ala bilər. They can arrive here around 5 o'clock. Onlar təxmini saat 5 arası buraya çata bilərlər. Gəlin bir də keçmiş zamana bir göz gəzdirək. Əslində keçmiş zamanda can sözünü yerinə əvəz edən və can sözü ilə eyni mənanı ifadə edən bir sözümüz var. Could. Could sözünün bilmək, bacarmaq mənasına gəldiyini, ehtimalları və xahişləri izah edən 37-ci və 38-ci videolarında söyləmişdim. Can ilə qurduğumuz cümlədə başqa heç bir şey dəyişdirmədən can yerinə could istifadə edərək cümləni keçmiş zamana daşıya bilirik. Nümunə cümlələr verək. Uşaq olduğum zaman çox sürətli qaça bilirdim deyək. I could run so fast when I was a child. 5 il əvvəl hər gün 8 kilometr yeriyə bilirdi.
She could walk 8 kilometers every day 5 years ago. Geçen yıl Azerbaycan'a seyahat edebildik. We could travel to Azerbaijan last year. Deyəsən son cümlədə yenə problem çıxdı. Görürsən bu səfər harada səhv etdik. Halbuki birinci cümlədəki ilə eyni feil istifadə etdim. Eyni cümlə sıralamasından istifadə etdim. Bəs bu iki cümlə arasındakı fərqli olan şey nədir? Problemimiz burada deyəsən mübtəda və ya feildə deyil. Hadisənin ümumilik olmasındadır. Məsələn, uşaq olduğum zaman çox sürətli qaça bilirdim dediyimizdə tək bir hadisəni deyil, uzun bir müddəti nəzərə alaraq danışa bilirik. Keçən il Azərbaycana səyahət edə bilməmiz isə bir səfərdə həyata keçirdiyimiz üçün ümumi bir vəziyyət deyil, xüsusi bir haldır. Demək ki, keçmişdə yaşanmış bu tərs xüsusi bir bacarığı və ya nailiyyəti söylərkən could istifadə edə bilmirik. Bəs nə istifadə edə bilərik? Gəlin bir təxmin edək. Əlimizdə bir tək be able to seçimi qalır. Keçən il Azərbaycana səyahət edə bildik. We were able to travel to Azerbaijan last year. Bu tərs çətinliyə qalib gəlmək ya da ümumi deyil də xüsusi halları izah edən cümlələri bir neçə nümunə ilə daha da aydınlaşdıraq. Məktubu yazmadan əvvəl vəziyyəti ona izah edə bildim. I was able to explain the situation to him before I read the letter. Maşını təmir edə bildik. We were able to repair the car. Dostlarımız oraya vaxtında çata bildilər. Our friends were able to reach there on time. Bəs keçmiş zamanda, cümlə inkar bir formada ya da ki sual cümləsi olduğunda bu ümumilik və xüsusilik qavrayışı davam edirmi deyə soruşa bilərsiniz. Cavabım əlbəttə ki, xeyir olacaq. Bu vəziyyət sadəcə keçmiş zamanda təsdiq cümləyə məxsus bir hal idi. Məsələn, bu cümlələrdə həm be able to, həm də could istifadə edə bilirik. We couldn't talk well last night. We were not able to talk well last night. My parents couldn't attend my graduation ceremony. My parents were not able to attend my graduation ceremony. Could you swim well when you were a child? Were you able to swim well when you were a child? Be able to formasını hələ öyrənmədiyimiz fərqli zamanlarda da istifadə edə biləcəyik. Etməmiz lazım gələn tək şey cümlənin zamanına və mübtədanın tək və cəm olmasına görə be fiilinin formalarından istifadə etmək. Be able to formasının gözəl tərəflərindən biri də digər modallarla da birlikdə istifadə oluna bilməsi. Bu sahədə tək bir cümlədə eyni zamanda həm bacarıq, həm də ehtimal ya da ki vaciblik bildirə bilirik. Nümunə cümlələr verim. I might be able to repair your car. Sənin maşını təmir edə bilərəm. He should be able to afford this car. Bu maşının xərcini ödəyə biləcəkdir. They must be able to answer all of the questions. Sualların hamısını cavablamağı bilməlidirlər. Bəli, bu mövzu ilə əlaqəli deyəcəklərim bunlardan ibarət. İndi isə gəlin, bu dərslə əlaqəli testlərə baxaq. Cümləni ekranda gördüyünüz zaman videonu saxlayın və özünüzə 5 dəqiqə vaxt ayırın. Əgər kifayət qədər söz bazanızın olmadığını düşünürsünüzsə, sizin üçün aşağıda paylaşdığım 3-cü səviyyədəki lüğətlərə göz gəzdirə bilərsiniz. Hazırsanız başlayaq. Videonu bəyəndiyseniz,
ve bu tarz videoların devamını görmek istersinizse, kanalımıza abone olmağı ve öğrenmek istediğiniz mövzunu şərh bölmesine qeyd edə bilirsiniz.